Hoş geldin. Arif baba hoş geldin. Hoş geldin. Gezmeye çıkırıq bugün Azerbaycan'ın güzel cümşesine Abşeron'a. Özellikle bugün değerli bir öğrencimiz, ince senet araştırmacı yazar. Var. Ziyaret Hanım. Ziyaret Hanım. Az şuşanım. Ziyaret Hanım hoş gördük sağ sizi. Hoş gördük. Ha, bugün sizinle bir söyleşimiz olacak. İnşallah. Tamam. Değerli soydaşlarımız birazdan sonra Ziyaret Hanım'la ince senet üzerine araştırmacı yazardır. Bütün ince senet üzerinde çalışan ünlülerimizin bütün yaşam öykülerini yazan bir değerimizdir. Çok sağ olun, çok sağ var olun sizinle tanışma. Birazdan sonra yine de bizden ayrılmayın değerli soydaşlarımız. Xəzər Universitesinden başlayarak bugün biz Qalıya gedəcəyik. Özellikle Arif Baba, Arif Hüseynov, Azerbaycanın ünlüsü ve görkəmli rəssamı. Su 30 kilometre oradan bura problem. Yavaş yavaş çekin, yazı da var. Arif Bey, indi biz hardayıq? Qalaya çatdıq. Qalaya çatdıq. Müzeyə çatırıq. Bu görüntü nədir bu qalanın? Bu qalanın girişdir müzeyə. Girişidir. Saxlayıram yavaş yavaş. Tamam. Gedə bilərik. Gedə bilərik. İndi həmin yol gedirik müzeyə gedən yoldur. Buranı çox gözəl abadlaşdırıldılar. Doğrudur, doğrudur. Müzeyə xaricilər gəlir, burada simpozyumlar keçirir, rəssamlar işləyir. Sonra. Burada bilirsən də Ziyaret Xan. Biz hangi yoldan geldi, hangi yolda ne? Biz havalimanı yolundan geldik, döndük. Doğru, doğru. Havalimanını keçdik, Bina qəsəbəsini keçdik, ondan sonra geldik bu qala tərəf. Burada zibillikdən incə sənətə burada yaranı vermiş. Kullantıdan sənətə müzeyi. Bu orada, hə? Bu oradır. Hə, indi göstərəcəm sənə. Bu yolu. Donmuşam, bak. Hə? Donmuşam. Buralar, bak burada. Bak burada göl, böyük bir göl var. Göldeki neftdən çıxan sular vardı. Onları yığırdılar. Sonra o təpədə... Bu qapı nədir? Bu içəri girişdir muzeyə. Giriş qapısı. O tərəfdə bir Alman, neftçi Alman Beckendorf neftçilər üçün şey tikmişdi, neft təpələr üçün hamam tikmişdi. Doğru. Ora gəlib orada çimirdilər neftçilər, neftçilər burada. O vaxt hamamlar belə idi. Çox qədim hamam var burada. Arif bəy, nə oldu ki, bura muze yapdılar? Nələr vardı? Tarixi var, tarixi vardı. Bütün bu zonanın tarixi. Bu özün kəndin özü də bir tarixdir də. 16-cı əsrdən olub. Hə? Çox gür vaxtı olub kəndin. Burada Şah Abbasın qoşunları gəlib bu yeri götürüblər. Yara Səfəvilər dönəmində. Səfəvi dönəmindən də öncə burada bir... 16-cı əsr bu Pasileyni yaşayış yeri var idi. Sonra yaşayıblar 16-cı əsrdən sonra. Son illərdə keçən əsrin 50-60-cı illərdə cəmaat buradan köçür, suzar yox idi burada, qaz yox idi. Vəziyyət pis idi yaşamaq üçün. Ona görə köçdülər Şüvəlanı. Şüvəlanı da basırsan, həmimizin qala cəmaatıdır. Burada da ən qədim hamam var. Filmi də burada çəkiblər. Məşdibadın filmi var. Görmüsən səyər, hamam səhnəsi. Hər kəs görmüş. Hə, bax, burada da həmin hamam buradadır. O... Hamam, qədim hamamdır. Məşdibadın. Sonra biz bura Qala Etna restoranı gələcək, bax, bura çörü yeməyə. Dəyərli soydaşlarımız, Məşdibad filmində o hamam ki vardı, oradadır. Bu hamamdır. Birazdan sonra yenə də orayı görüntüləyəcək. İçəri çox qəşəkdir. Çox gözəldir. Orada hər kəs xatırlayır ki, nə türlü hambal. Bəli, bəli. Orada çivillər, yəni ən gözəl bir görüntülərdən. Oğuz hamısı yadımı, hamısı buradadır. İndi necə işləyir? İnsanların kafasında qalan. İndi işləyirlər, indi işləyirlər. Məşdibad filmində, doğrudur. Oradan da kənddə şey olanda gəlirlər bura, bəy, köynəndir, bəy hama gətirirlər bura, Şüvəlanla. Bura gətirirlər hamama. Bunlar qədim küçədir. İndi bunları saxlayıblar ki, muzey kimi, daha əl vurmurlar. Necə var, elə qal. Bu muzeyə girişdir. Girişe yaxınlaşır. Sonunda geldi qalaya vardıq qalayı birazdan qala sonra. Qala etnografik muzeydir, hə? Doğrudur. Necə? Bax, bura. Burası qala, birazdan sonra bu qalanın içərisinə girəcəyi. Hər şeyi orada görüntüləyəcəyi Ziyaret Hanım və dəyərli Arif bəy Hüseynov hər şeyi bizə anlatacaqlar. Buranın qalanın içərisində çox ilginci
konuları açıklayacağız. Bilirim, gel bura. Güzel bir şeyleri görüntüleyeceğiz. Değerli soydaşlarımız, birazdan sonra qalanın içerisine girəcəyik. Qalanın içərisində ilginc gözəlliklər və özəlliklər vardı. Daş qayalar üzərində çizimlər vardı. Bunlara bənzəri yalnız bir Qobustanda vardır. Bir də ki Abşeron, Bakının Abşeronunda qala kəndindədir. Qala kəndinin içərisinə varacağıq. Orada olan özəllikləri, ilginc yerləri görüntüləyəcəyik. Bizdən ayrılmayın, bizlə qalın. Birazdan sonra dəyərli yurddaşımız Arif babayla, Arif bəy Azərbaycanın xalq rəssamı bizi buraya getirdi. Arif baba, efendim, çok sağ olun, var olun. Orada biz şimdi qalayın içerisine götüreceksiniz. Ha, içerisine. Ha, orada hey, çok neleri güzel bize görüntüleyeceksiniz. Çok maralı yerdi. İnsan hayatı nezi yaşıyor, onu göreceksin. Çok sağ olun, var olun. Saygıdeğer, değerli soydaşlarımız, bugün biz qalaya geldi. Çok bir mühteşem bir yere, çok bir ilginç bir yere. Burası Abşeron'un doğu bölgesidir. Birazdan sonra burayı tanıyacağız. Hoş gördük sizi. Salam, hoş gelmişsiniz. Biz bugün haraya gelmişiz? Biz sizinle Qala Qoruğundayıq. Çok qədim kənddir. Qala kəndi 5000 illik tarixi var. Və qoruğumuzun ərazisində 4 muzey kompleksi var. Doğrudur. Açıq səma altında etnografiya muzeyidir. Tullantılardan sənətə muzeyimiz. Antik əşyalar muzeyi. Bir də Qala qəsri. Qala qəsri. Buranın keçmişi 4000 ilə dayanır. 5000 ilə, 5000 ilə. Tarixi var, bəli. 5000 ilə. Buranın içərisinə girdiyimizdə nələri biz görəcəyik? Biz sizinlə qayasti təsvirləri görə bilərik. Qədim evlərin özürləri, dulusçu həyti var, 19-cu əsrə aid evlər var, tacir evi var. İnsanlar necə yaşayıb, nə ilə məşğul olub, onu burada görmək olar. Burada qaya üstü görüntülər, o çizimli taşlar vardı. Qobustanla nə fərqi vardır? Yəni Qobustanda da o çizimli taşlar vardı, burada da olan qaya üstü taşları ilə nə fərqi var? Qala kəndində 5000 illik tarixi olduğuna görə Qobustan daşları onlardan çox qədimdir. Burada biz sizinlə qadın çarpa şəkildə dini ayələr icra edən şəkilləri görə bilərik, heyvan təsvirlərini görə bilərik. Yəni bütün bunları açıq səma altında etnografiya muzeyimizdə görə bilərsiniz. Doğrudur, doğrudur. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, dəyərli izləyicilərimiz, yenə də bizim yanımızda çox sağ olsun Azərbaycanın görkəmli, ünlü rəssamı Arif Hüseynov. Bir dəyərli bir yazarımız, araşdırmacımız və özəlliklə rəssamlıq üzərində olan bir öyrəncimiz. Gerçəkdən durmadan rəssamlarımızın öykülərini yazır və özəlliklə də biz ilə bugün eşlik etdi, qalıya gəldi. Çox sağ olsun Samirə xanımı, qalanın üzərində az da olsa biraz bilgilər verdi ki, burada nələr vardı və özəlliklə burası Abşeronun doğu bölgəsidir. Burada 4 tane muze vardır və özəlliklə də bunların içərisində çox ilginc bir konuları, ilginc görüntüləri birazdan sonra biz onları yansıdacağıq. Ziyarət xanım, çox sağ olun, var olun. Biz bugün haraya gəlmişik? Deməli, nələri görəcəyik?
Qala Arxeoloji Etnografik Muzeyi 2008-ci ildə Heydər Əliyev Fondunun dəstəyi ilə yaranmış muzey kompleksidir. Burada buraya gələn insanlar daha çox qala kəndinin qədim tarixi ilə yaxından tanış ola bilərlər. Və dünyada yaranan ilk açıq hava muzeylərindən biri hesab olunur. Burada eramızdan əvvəl 3-cü minillikdən etibarən qorunan qədim deməli tikinti qalıqlarıdır, hamamlardır, məscid qalıqlarıdır, 5 məscid, 3 hamam və bundan əlavə qədim əntiqə şey var muzeyində köhnə pul nümunələridir, zinət əşyaları nümunələridir, xəncərlərdir, bədii qabqacaq və s. nümayiş olunur, qorunub saxlanılmaqdadır. Belə. Qaya üstü daş çizimlər vardır. Aha. O sal daşların üzərində hayvan görüntüləri var, çizimlər vardır. Onların üzərində nələr anlatmaq istərsiniz? Çox, yəni bu yalnız bir Azərbaycanın Qobustanında deyil, bugün qalada da vardır o daşlar. Biraz bundan öncə Samirə xanım da anlattı. Sizdən də eşitmək istəriz. Bu qala tarixi, deməli, incəsənət nümunələrinin özündə qoruyub saxlayır. Tariximizin necə var olduğu kimi, bura dediyim kimi yeraltı yollardır, hamamlardır, tikintilərdir, hamısı qorunub saxlanılır. Eləcə də qədimdə Qobustan qayalarında olduğu təsvirlər kimi, indi ibtidai insanların çəkdiyi təsvirlər falan da qoruyub saxlayıb, indiki dövrümüzə gətirib çatdırıblar. Çox sağ olun, var olun. Dəyərli soydaşlarımız, birazdan sonra hər şey ilginc bir konuları açıqlayacaq və özəlliklə muzeyin içərisinə girəcək. Orada olan əşyaları, orada olan görüntüləri, hər şeyi yansıdacaq. Buna görə ki, Azərbaycan çapında hər yerə getdiyimizdə gözəl, ilginc bir konular vardır. Tarix vardır. Burada bir keçmiş var, burada bir uyğarlıqlar var. Özəlliklə burada bir ögəmənliklər var. Azərbaycan çapında. Azərbaycan uyğarlıq beşiyidir. O uyğarlıq beşiyindən çoxlu bilgiləri sizlərə axtaracaq, çox şeyləri görüntüləyəcək və özəlliklə ilginc konuları anlatacaq. Bizdən ayrılmayın, bizlə qalın, saygılarımı sunarım. Gedək, pilləkanla qalın. Dəyərli soydaşlarımız, bugün biz qalaya gəldik. Qala, görkəmli bir yer, keçmişi, əskiliyi, özəlliyi və gözəlliyi. Olağan üstü bir yerdir. Bugün dəyərli rəssamımız, Azərbaycanın görkəmlisi, Azərbaycanın ünlüsü çox sağ olsun, var olsun Arif Hüseynov. Gerçəkdən, üzərində və özəlliklə də ki, bu qalada boya başa çatmış, dünyaya gəlmiş. Və özəlliklə də ki, bunu vurgulayım, ata yanılan Ərdəbildən, ana yanılan qaladadır. Ancaq qalada dünyaya gəlib. Qalanın yerlisidir və özəlliklə Azərbaycanın da görkəmlisidir. Çizimləri ilə, rəsimlərimiz ilə, özəlliklə Azərbaycanın nağıllarını miniatur üzərinə çizən və dünyaya tanıtdıran, gerçəkdən elə bir Azərbaycana önür, övgülər yağdıran, ədəbiyyatımıza, varlığımıza bəzək və süs verən dəyərli rəssamımız Arif bəy. Sağ olsun, var olsun, bugün bizi qalıya gətirdik. Qalıya biz vardığımızda bir oranın dış görüntüsündən də çəkilişlərimiz oldu və özəlliklə burada qalada 4 dənə muze vardı. O muzeni çox sağ olsun dəyərli soydaşımız bizə anlatacaq. Xoş gördük sizi. Biz bugün haradayız? Xoş gəlmisiniz. Mənim adım Aytəndir. Qalada işləyirəm, qalanın bələdçisiyəm. Siz bugün qala kəndindəsiniz, qala qoruğunda, çox qədim bir məskəndəsiniz. Bizim burada muzeylər kompleksimiz var, bir neçə muzeylərimiz var. Onu deyim ki, qala çox qədim bir yerdir, qədim bir torpaqdır. 5000 il yaşı var bu kəndin və ərazisində həm yaşayış insanlar yaşayır, eyni zamanda da qoruq kimi qorunur, dövlət tərəfindən qoruq kimi qorunur. Abidələr var, məscidlər, hamamlar, bir neçə qayaüstü təsvirlər, qəbrüstü abidələr və s. Bizim burada özəlliklə qala ilə Qobustanın nə fərqi var? Biraz bundan öncə də dışarıda soruşdum. Qobustanın fərqi bəlkə yaş. Orada da qaya üstü çizimlər var, görüntülər var, burada da var. Bəlkə yaş fərqi ola bilər. Qobustan orta daş dövrünə aiddir. Qala kəndi Tunç dövrünə aiddir. Yəni burada sivilizasiya Tunç dövründən başlayıb. Amma qayaların fərqini desək, ümumilikdə oxşuyur. Azərbaycanda bütün qaya üstü təsvirlər oxşuyur bir-birinə. Sırf qala təsvirlərindən söhbət getsə, burada qadın təsvirləri üstünlük təşkil edir.
qalada bizim muzeydə görəcəksiniz, etnografik muzeydə, açıq səma altında etnografik muzeydə həmin qayaüstü təsvirlər sərgilənir. Orada qadın təsvirləri, əllərini sinəsində çarpazlaşdırmış qadın təsvirləri üstünlük təşkil edir. Bu Qobustandan fərqli xüsusiyyəti ola bilər. Və tarixçilər güman edir ki, həmin qadın təsvirləri hər hansı bir dini ayini, yəni dini ayinləri yerinə yetirərkən təsvir olunmuş və bir də bizim ölkəmizdə əzəldən bu günə kimi qadına, anaya hörmət var, ana müqəddəs hesab olunur, qadın müqəddəs hesab olunur. Təsvirlərdə yəni bu fərq var. Özəllikdə durduğumuz yerdə də burada qabqacaqlar vardı, tiyanlar var, qazanlar var, aftafalar vardı, mecmeylər vardı, hər şey, yəni bütün yiyəcək, içəcəyə özgü olan, belə deyə bilər ki, nəmənələr yoxdur, onu hər şey vardır, hər şeyi görə bilirik. Bunların üzərində biraz bilgi versəniz. Bura Antik Əşyalar Muzeyidir. Şəxsi kolleksiya, Şahid Həbibullayevin şəxsi kolleksiyası əsasında yaradılmışdı. Muzey 2011-ci ildə tikildi və dövlət xalqın istifadəsinə verildi. Muzeydə samavarlar çoxluq təşkil edir. Çünki Şahid Həbibullayev birinci samavar toplamağı, yəni əsasən samavarları toplamış, sonra digər əşyaları öz kolleksiyasına daxil etmişdi. Biz bir neçə gün sonra elə bu muzey haqqında bir tədbir keçiriləcək. Tədbirdə bu barədə danışılacaq və yəni necə oldu ki, yarandı bu kolleksiya, bu əşyalar, bütün hamısı haqqında məlumat veriləcək. Yəni təsadüfən Şahid Həbibullayev təsadüfən bir metal əritmə müəssisəsinə gedir, başqa bir işdən dolayı. Elə olur ki, orada bir neçə əşyanın, mis əşyaların əridilməyə hazırlandığını görür və çox üzülür buna, çox gözəl əl işlərini görür və götürür. Götürür, gətirir evə, təsadüfdən demir, yəni, nədirsə Allahın işidir yəqin ki, bu dolçanın üzərində bir yazı olur və o yazını oxutdurur, yazının dolçanın üzərində şahidə salamlar olsun, belə bir yazı olur. Və bu düşünür ki, bu nəsə ilahi bir işarədir və mənə bir missiya verilib, mən bu missiyanı öz üzərimə bugündən götürürəm. Və həmin gündən artıq başlayır bütün bu əşyaları yığmağa, toplamağa, yəni 20 ilə yaxın bir ərzində, vaxt ərzində. Bütün bu kolleksiyanı topluyor. Burada samavarla 1000-ə qədər samavar var. Ümumiyyətlə kolleksiyasına 3000-ə qədər əşya daxildir, amma bizim muzeydə 800 eksponat nümayiş etdirilir. Çox sağ olun, var olun. Gerçəkdən bilgilərinizə sağlıq. Gözəl bir bilgi verdiniz. Ziyarət xanım, çox sağ ol Güran, var ol Güran. Bugün Arif bəy də çox sağ olsun, var olsun. Sizi buraya gətirdi, bizi də çağırdılar. Siz sağ olun, minnətdar. Biz bugün haraya gəldik? Qala Tarix Etnografik Muzeyindəyik. Qala dediyimizdə nə demək? Qala, yəni köhnə qala kəndinin tarixini özündə əks etdirən muzey kompleksidir. 4 muzey yerləşir, siz dediyiniz kimi qala qəsridir, Antik Əşyalar Muzeyi hazır ki muzeyimizdir. Çöldə yerləşən Açıq Hava Muzeyidir. İlk dünyadakı olan Açıq Hava Muzeylərindən biri hesab olunur. Tarixi qədim eramızın 3-cü minilliyindən etibarən bugünə kimi qala kəndinin tarixini özündə əks etdirən deməli köhnə hamamlardır, məscidlərdir. İzin versəniz, buradan sonra verərim. Baxın, qalaya girişdə, giriş yapdığımızda gördük ki, qala qayaların üstündə və saldaşların üstündə və özəlliklə birazdan da sonra yenə də onlar göründürüləcəyi qaya üstü çizimlər də vardır. Bəli. O qaladan bir başlayaraq qalanın özündən biraz danışsanız, biraz bilgi versəniz. Tam olaraq sualı başa düşmədim. Qala nə zaman tikilmiş, nə türlü bu qaya daşların üzərində və saldaşların üzərində? Saldaşların üzərində qaya təsvirləri çoxdan aiddir. Qədim zamanlardan etibarən bugünə kimi qorunub saxlanan təsvirlərdir. Xanım da bayaq qeyd elədiyi kimi. Daha çox Qobustan qaya təsvirlərinə fərqini də soruşduz. Buradakı təsvirlər keçmiş zamanlarda məişətdə insanların istifadə etdikləri təsvirlər idi. Onlar isə qədim insanların təsadüf nəticəsində, yəni təsvirlərini belə gəlib çatan təsvirlər. Və özəlliklə bir qalanın gözəl bir görüntüsü vardır. Bəli. Sonra da gəlmişlər, o qalanın üzərində bir qala tikmişlər. Və içərisində də burada bir muze vardır. Nələri görəcəyi? İndi belə bir qablar var, qacaqlar vardı, tağalaqlar var. Sonra zinət əşyaları var, nümunələri var burada. Çömçələr vardı, nələr yoxdu. Su qazanları var, manqallar var, məcmeylər vardı. Hər şeyi görə bilərik. 4 bölümdür. O birinci bölümündə belə qab-qacaqlar vardı. Bəli. Tamam.
Sonra o ikinci bölümünde neler var, üçüncü bölümünde ne var, dördüncü bölümünde ne var? Demek ikinci bölümünde açıq hava müzeyidir. Orada tikinti qalıqlarıdır, dediğim kimi hamamlardır, məscidlər duvarın qalıqlarıdır, köhnə yəni ev yaşayış nümunələri falan. Digər nümunəsində qalanın özüdür. Sonra tullantıdan sənətə muzeyi də var burada. Elə bil ki, istifadə olunmayan əşyalardan sənət nümunələri hazırlayıblar və onu muzey şəklində təqdim edirlər insanlara. Belə maraqlıdır. Xarici nümayəndələr falan gəlib baxır burada izləyir. Yəni belə. Və özəlliklə də ki, sizin başqa bir yetənəkləriniz də vardır. Özəlliklə bir rəssamlığınız var. Ondan sonra da onun da ötəsində bir incə sənət üzərində ünlülərimizin yaşam öykülərini araşdırıb yazırsınız. Nə demək? Mən əsasən sənətşünasam, həvəskar rəssam kimi fəaliyyət göstərirəm, peşəkar rəssam deyiləm, amma peşəkar sənətşünas kimi özümü formalaşdırmağa çalışıram. Daha çox tarixi şəxsiyyətlərin, rəssamların, xalq rəssamlarının və gənc rəssamların yaradıcılıqlarını araşdırmağı, onların həyat və yaradıcılıqları haqqında ətraflı məlumat yazmağı və insanlara onları daha yaxından tanıtmağa çalışıram. Daha çox isə gənc rəssamlara üstünlük verirəm, hansı ki onları xalqa daha çox tanıtmaq ki, onlar da tanınsınlar və istedadlarını insanlara təqdim edək. Özəlliklə Arif Hüseynov. Arif Hüseynov, bəli. Azərbaycanın görkəmlisi. Sizin dilinizdən eşitmək istərim. Arif Hüseynovu yazdığınızda nə türlü yazırsınız, nə türlü tanıtdırırsınız? Düzdür, hər kəs keçənlərdə də belə Arif baba ilə bir çəkilişimiz oldu. Yəni, deyə bilərəm ki, mən Arif baba üzərində mən nə qədər çəkiliş deyiləsəm, nə qələmə sığar, nə kitaba sığar. Yəni, deyə bilərəm ki, 50 ilin üzərində böyük bir çalışmaları vardır. Arif böyük bir çabaları vardır. Siz nə türlü yazırsınız, nə türlü anlattınız Arif Sinov? Hər rəssamın özünə məxsus dəst xətti var, yaradıcılıq üslubu var. Arif müəllimin də dəst xətti, özünə məxsus fərqli bir yaradıcılıq üslubu var. Mən onun haqqında məqalə də yazmışdım, özü də danışarım bu haqda. Yaxşı, məqalə də nə? Az da olsun, öz olsun. Məqalələrimdə daha çox rəssamların uşaqlıqdan bugünə kimi həyat tərzlərini, yəni ki, rəssamlığa necə meyilləri formalaşıb, necə yaranıb, necə olub ki, rəssam olublar, kimlərdən dərs alıblar, və təhsilləri haqqında, yaradıcılıqları haqqında, üslubları haqqında məlumat verirəm. Arif müəllimin yaradıcılığı haqqında siz bayaq danışdınız, nağıllardır, miniatür üslubunda çəkir. Belə qrafik rəssam kimi daha çox tanınır. İndi mən danışacağım. Sayın Arif bəy. Doğrudur, doğrudur. Nə qədər anlatsanız bu tərəfə gəlin tamamı. Arif bəy, xoş gördük sizi. Gerçəkdən Azərbaycanın görkəmlisi, gerçəkdən Azərbaycanın incə sənətinə bəzək və düzə süs verən, güc verən, ona bir qapı açan, nağıllarımızı miniaturun üzərində çəkən, dünyaya tanıtdıran, bir yenilik gətirən, varlığımıza, ədəbiyyatımıza, keçmişimizə, gələnəklərimizə, görənəklərimizə bir güc verən, bir süs verən, bir bəzək verən bir Arif Hüseynov var. Bunlar hamısı düzdür, ancaq ən əsası biz ki buradayıq, Qala kəndində. Doğru. Mən burada böyümüşəm, anadan olmuşam. Təbii ki, o hisslər, o gəlmə informasiyalar var ki, keçmişdən, hamısı mənim fikrimdədir. Ona görə həmin şeyləri biz gətirdim mən sənətə. Burada böyümüşəm, burada qalada, indi biraz adam, burada bütün dəbli bayramlar, bu adət ənənələr, Novruz bayramı, xoruz döyüşdürmək, qoş döyüşdürmək, bunlar hamısını görmüşəm. At yarışmalar. Görmüşəm burada. Ona görə bunlar hamısı mənim, bilirsiniz də, uşaqlıq xatirələri ən ümdə xatirələrdir. Doğru da. Ancaq sizdə bir olağan üstü bir özəlliklər var. O özəlliklər, baxın, nağıllar vardı, o tabbacalar vardı, o günlərdə də görüntülədiniz. Onlardan başlayaraq, kiçik yaşdan deyə bilərəm. Sonra çıxırsınız topluma. Baxırsınız, qala kəndindəsiniz, burada bir ilginc bir tarix var, keçmiş var. Onları bugün qələmə belə çizirsiniz, yazırsınız, görüntülüyürsünüz. Bu nə türlü bir duygu ya? Bu duygu birisi nədərdir? Bir iş var. Bir var insanlar, rəssamlar, yaradıcı adamlar, kitablara baxırlar, tarixləri oxuyurlar. Mən tarixləri burada görmüşəm.
Həyatda görmüşəm. O siz bir yaşamdan da bir eğitim almışsınız. Yəni uşaqlıqdan başlayaraq bu günə qədər. Yəni çünki uşaqlıqdan o dönəmdə sizə o nağıllar deyilib, onu siz kafanıza elə belə yazmışsınız. Sonra da gəlib miniaturların üzərində çizmişsiniz. Yəni bəlkə deyə bilərəm ki, 4 yaşından başlayaraq siz yaşamdan bir eğitim alırsınız. Oradan bir dərs çıxardırsınız. Yəni biraz bundan öncə də söylədim. Bu duygu dolusu bir yetenektir. Yani belki bir insanın yeteneği olur ama duygu dolusu yetenek o bambaşkadır. Ne demek? İndi o demek ki eğer ben bir fakt deyim size, benim eserlerim demek olar ki haricde olup Japonya'da, Almanya'da, Niderland'da, Moskva'da o eserler, ben çektiğim eserler şansı ki Azerbaycan'a dəxli var, onun tarixine, onun yaşamaq ehtiyacına. Bunlar hamısı onlar üçün çox maraqlı olub. O əsərlər o maraqlı. İkinci tərəf Azərbaycanlılar üçün də maraqlı olub. Çünki mənim əsərlərim görürəm, onun yəni tələbatı çoxdur. Baxıram. Yəni bu o gəlir ki mən bu Azərbaycan bu torpağında özümü yaxşı aparmışam. Yadımda qalıb hamısı. Bilirsiniz, insanlar mənim sizə bir açıq deyim. Məni çox yerə dəvət ediblər xaricə getməyə. Dərsi bilirsiniz də 90-cı illər müstəqilliyin ilk dövrüdür, çox çətin idi. Məni dəvət elədilər dərsi, mən getmədim. Mən dedim ki, bu sənətkar mən burada torpaqda bu hərdən bir neftin iyi alıram burada. Siz də gəlmisiniz yəqin. Burada qaz, neftin iyi var. Bunları almayandan sonra mən özüm pis eləyirəm. Bilirsiniz? Ona görə bu olmalıdır. Allah şükür gəlib satmışam bu yaşa da. İndi də çalışıram. Sonra aşıqlardan da işləmişəm. Yəni bunlar hamısı ondan irəli gəlir. Bir atasözü vardır. Bəlkə hər yerə gedə bilərsiniz. Deyərlər ki, göbəyinizi buraya qoylamışlar. Yəni qayıdıb dönürsüz, gəlirsiz, elə bir qalanı özləyirsiniz. Elədir, mən lap vaxt, uşaq vaxtı görmüşəm. Bura çox dağınıq idi. İnsanlar çox yaşayırdı bura. Sonra burada müəyyən məişət məsələləri gəldi. Qaz olmadı, su olmadı. İnsanlar yaxındakı Şüvəlan qəsəbəsinə getdilər. Bütün qalanların nəsli oradadır. Ancaq indi o gün mən gəlib gedirdim bura, deyirdim bu necə olacaq, bu yollar necə olacaq 80-ci illərdə. Sonra iş elə gətirdi ki, mən burada bizim dostumuz məşhur memar Həcəmi Atakişiyevlə biz bu yerdə bu yerin yavaş-yavaş işlədik Heydər Əliyev fondunun dəstəyi ilə. Və bura çox oldu. İndi mən bu yolları bir yolda da gələndə gördüm. Araba ilə gələndə nə tər rahat gəldik. Və bura insanlar gəlir. İnsan, özü də bilirsiniz nə tərdir. Xaricdə mən çox olmuşam. Bəzi yerlərdə var. Orada məsələn, açıq yer azdır. Evropada azdır şəhərin içərisində. Yer azdır bu. Balaca yerlər. Ancaq bizim geniş hektardır. Böyük hektardır. Özü Bakıdan bura 35 kilometrdir. Yarım saat yol var. Ona görə bura hər dəfə cəmaat gəlir, xariciler gəlir, öz müskilər gəlir, uşaqlar gəlir, məktəb uşaqları gəlir. Burada çox gözəl tədbirlər keçir. Mən bir iki dəfə iştirak eləmişəm burada. Bir də onu deyim ki, burada çox rəssamlar çıxıb. İndiki rəssamlar da var. Sənətdə yaşayan qaladan burada adam. Qaladan çıxan ünlülər kimlərdir? Var yəni burada, ünlülər, görkəmli adamlar. Var burada. Burada bizim Arif Əzizov var. O qaladandır. Həcəmi Atakişiyev özü, sonra Səmədağa var, familiyası deyə bilmirəm Səmədağa. Yəni bir qrup var, mən də hərdən bir fikirləşirəm ki, bu qalada yaşayan yox, qaladan çıxan insanların sərgisini yapaq. Sərgisini yapaq. Çox elə bir fikir. Özəlliklə, Sayın Arif bəy, burada bu bölümdə qapqacaqlar var, bəli. Sursatlar var. Aynı oyunlar var. Belə əski belə qədim paxırdan, tuncudan, bürüşdən, nə deyim belə. Bunları da, yəni bilirəm, siz bunlara baxdığınızda da özləyirsiniz. Bir gün var idi, bir gün yox idi. Yəni önünüzdə bir manqal var, mərməyi vardı ya. Buna gördüyündə, bunlar nə türlü sizin də duyğularınızı öyrənmək istəyirəm. Mən əvvələ bunlarla çox tanışam. Əvvəl çünki nağılları ya başqa çəkən işlərdə bu elementlər məndə var. Ona görə mən bunları öyrənirəm həmişə. Yeni-yeni formalar tapılsın, nağıllarda istifadə eləyək, su parçimidir, bu yağ nehrədir. Bunları mən istədim, istəmədim, Azərbaycan nağıllarında istifadə eləyirəm. Ondan da bir də başqa deyim. Biz sənətə başlayanda belə bir natürmortlar çəkərdik. İndi də bizim rəssamlar çox qədim rəsimləri var, qədim əşyaların rəsimləri. Çox çəkirlər onu. Yəni, rəssamların yaradıcılığında çox geniş yayılıb bu. Qədim əşyalar, mis əşyalar. Bu da Azərbaycan tarixini yenidən yeni nəslə çatdırmaqdır. Ona görə bu muzeyin əhəmiyyəti çox böyükdür.
Doğru doğru. Tiyanlar var, tiyençeler var, tağalaklar var, serinciler var. Ondan sonra çok geniş çönçeler vardı. Neydi? Neler? Mangallar vardı, mücrüler var. Her şey, her şey. Yani o döneme insanların evinde olan yani sursatlar da var, aynı oyunlar da vardı, eşyalar da vardı, kapkacaklar da vardı. Açıq muzeydə çox şey, maraqlı işler var. Evvela ne üçün maraqlıdır? Orada benim neslimin bir evi var. Aha. O evi muzeyə dəxil elədilər yuxarıda ikinci mərtəbədə. O şərait necə olub? Mən orada olmuşam, kürsü, uşaq vaxtı nənəm orada kürsü var, oraya baxacaq. Sonra bir qədim püstə ağacı var. İli 100 ildir, 400 ildir, 300 ildir deyirlər. İndi də püstə verir. Çox maraq. Mən həmişə ora gələndə filmdə də demişəm. Deyirəm cəmaət gedir ziyarət eləyirlər binaları məndən Məkkədə mədə. Mən ziyarət elədiyim bu ağacdır. Nə qədər gəlmişəm uşaqlıqdan orada gəlib böyümüşəm. İndi də püstə verir. Çox gözəl püstəsi var. 300-dən sonra bilirsiniz? Yani İndi gedib ora baxacağam. Onu da ziyarətə dəvət eləyəcəm sizə ki o ağacı ziyarət edin. Doğrudur, doğrudur. Dəyərli soydaşlarımız bizdən ayrılmayın. Gerçəkdən bu gün gözəl bir möhtəşəm, ilginc bir yerə gəlmişik. Çoxlu bilgilər axtaracağıq, çoxlu bilgiləri yansıdacağıq. Görkəmli bir yerləri görüntüləyəcəyik. Saygılarımı sunarım. Bizimlə qalın, əsən qalın. Gel, yavaş yavaş. Kıçızı bir sizinki farkını deler bizimki. Evet, işte, sen işte, sen işte. Sadece kısım işte. Ayak kuluz çarkıda. Değerli izleyicilerimiz, sevimli soydaşlarımız, yurttaşlarımız, bugün Abşeron'un doğu bölgesinde yer alan Qala kəndinə geldi. Biraz bundan önce 4 bölümden oluşan bir her əsrinin bir özelliği vardır. Biraz bundan önce çekilişlerimiz oldu ve indi de geldi Qala kəndinin açıq alanda olan muzesinə. Burada ilginc bir taşüstü görünümlər vardı, görüntülər vardı. Onları görüntülədi və özəlliklə burada duluşçuluq vardı. Duluşçuluq nə deməkdir? Ustamızın öz dilindən eşidəcəyik. Gerçəkdən ilginc, yəni böyle kırmızı palçıqdır ya sarı palçıqdır. Bundan nədir? İngiliscə red clay, yellow clay belə bir söz vardır. Çünki amma kırmızı palçıqdır ya sarı palçıqdır onu bilmirəm birazdan sonra. Xoş gördük sizi. Xoş bu gördüm. Duluşçuluq nə deməkdir? Bunun anlamı nəyə gəlir? Duluşçuluq birinci bu gillə bağlı bir sənətdir. Doğru. Hə, bu hal-hazırda mən indi işlədiyim gilin bu yerli gildir bizim gilimizdir, yani qala gilidir. Bu pişəndən sonra heç nə qırmızı olur, nə ağ, yani sarımtıl. Sarımtıl olur. Yani digər bölgələrdən nisbətən bu gilin öz xüsusiyyətləri var.
Ümumiyyətlə ki, yerin özünün bir ət palçıq vardır. Tamam. Bəli. Birisi sar olur, birisi qırmızı olur. Amma bu çox topraq, sarımtıl rəngdədir. Hə, bura sadəcə olaraq bizim bu kəndimizdə duzlu göl olduğuna görə. Bu gilin tərkibində duzu çoxdur deyənə, yəni şoranlıq deyirlər də. Ona görə bunu bu gilin süzmə prosesi biraz çox qəlizdir, çox çətindir. Ona da bunu süzmək lazımdır. Öncədə də bu palçığın yanında təndir də qoyurdular, təndir. Amma bu palçığın içərisində gəzil də qatırdılar ki, çatlamasın deyə. Belə bir biraz bilgim köylü olduğumdan. Şirə deyirlər. Şirə də əslində duru əslində şirənin mənası yəni duru şüşə. O da bir hansısa bir təzyiq altında pişir. 1200 dərəcədə. Doğrudur. Hə. Tam olaraq duluşçuluq bu bir sənət idi. Bu bir məsləy idi. Yəni bu nə zamandan bəri qala kəndində vardır? Yəni biz indi o küzələr, saxsı küzələr vardır. Yəni pişəndən sonra saxsı olur. Saxsı olur. Bunun üzərində keçmişdən bu günə dək nələr yaptınız, nələr etdiniz, nələr oluşturdunuz? O qapqacıqlar vardır, yəni əskidən vardır, xumlar var, küpələr vardı, nələr vardı? Siz bu gün nələr işləyirsiniz? Biz hal-hazırda bizim qala kəndində daha doğrusu bizim muzeydə biraz da öncədən gedib görəcəksiniz orada. Bizim küplərimiz var. Yəni digər Azərbaycan bölgələrindən gətirmişdir. Və onlar fərqli olaraq qala gilindən biraz nisbətən çox fərqlənir. Doğru. Bəli. O belə. Siz neçə ildir bu işi görürsünüz? Bu hal-hazırda mən özüm keramika şöbəsini bitirmişəm, Əzim Əzimzadəni. Hə, bu sənətlə hansı 4 ildir məşğulam. Duluzçuluğum. Yəni hə. Yəni keramikadan fərqli olaraq. Yəni siz indi bu çiy palçıqdır. Çiy palçıq deməzdim, gil deyərdim. Ha, gil deyərdim. Ona iki palçıq deyəndə biraz tamamilə başqa bir şey olur. Bu sadəcə gildir. Yəni gilin tərkibində olan metallar onları bir-birinə tamamlayır. Amma palçıqda olan bir şeylər çox yəni zəngin deyil. Gil daha zəngindir. Ona iki bunun tərkibində bütün lazım olan bütün elementlər var. Doğru. Hə, və bu hansı bir sənətkar bura oturanda bilir ki, məsələn, gillə bilavasitə təmasa gəlir. Siz indi bunu işlədiniz. Belə bir buraxsanız bu çatdar mı, çatdamaz mı? Hə, o bir söz necədir? Bu bir müddət keçəndən sonra o qədər çalışır ki, adam. Yəni barmaqlar çox hissiyyatlıdır və on bilirsən hansı tərəfə qalındır, hansı tərəfə nazik. O yəni hiss eləməkdən sorduğum soru budur ki, bunu pişirirsiniz, ondan sonra olur saxsı. Əgər pişirməsəniz bu palçığın istirdim özəlliyi. Təzədən suya qoyursunuz, təzədən isladırsınız, təzədən süzürsünüz, olur gil. Çox gözəl. Arif bəy, siz bu sənətə nə demək istərsiniz? Əvvəla duluzçuluq sənəti Azərbaycanda da çox qədimdir. Çox qədim. İndi bəziləri var ki, bölgələrdə də var, ancaq məhz qalada bizim ustanın çox peşəkar ustadır, duluzçuluqdur. Ona görə gördüyünüz, bax, buradakı elementlər, həm də ki, elə elementlər üzəri ki, bura gələn turistlər, qonaqlar da buradan bu ustanın işlərini alıb aparırlar bir suvenir kimi. Qaladan, qala muzeyindən. Ha, bu da bir önəmli bir şeydir. Və bir də bu qədim bir divanın içərisində, görürsünüz ki, bu qədim bir divandır. Bunun içərisində bu usta burada işləyir. Özdəki çox maraqlı rəsimlər, əsərlər namənəsidir. Yəni bu da muzeyin bir hərəkətin göstərir. Muzey elə belə deyil, bir sakitli bir yer. Bax, burada bu insanlar gəlir, bax, biz də gəldik, gördük, burada əmələ gəlir. Bax, bu əsərləri gördünüz, mən də birini götürdüm bizim Təbriz xanımına hədiyə elədim. Doğru. Yəni, bunlar hamısı muzeyin fəaliyyətidir. Bax, bir var ki, baxırsan, gedirsən. Biz konuşaraq da belə bir görürsün, usta, əmələ gəldi. Hə, gözəl bir şey. Görürsünüz ki, özə bu çox maraqlıdır, bu insan ayağının. Sanaqdır, nədir, adı nədir? Bunun indi düzəltdiyiniz. Bu sadəcə olaraq bizdə buna deyilən nimçə. Nimçə, nimçə. Boş qapdır, hə, doğrudur. Bir şey də deyim sizə, bu ayaqların ritmi hiss edilir. Bu ayaq sənətin ustası hiss edilir, necə onu bəş fırlatsın, yavaş fırlatsın, ondan çox şey asılıdır. Hə, usta? Hə, bəli. Yəni onun dilində bilir, hiss edilir o ayaqların ki, tempin nədir. Bunun adı nədir, indi bu fırlatırsın? Bu sarxı.
Dulus. Aha, dulus çarxı. İndi hazırda ayağımızla hərəkət elədiyimizə görə bunun adı ayaq dulus çarxıdır. Dulus. Hə, dulus çarxı. Bir şey biz ayağına hərəkəti getirilir. Burada oturan adam, çalışan adamın, əgər çalışırsa burada, hər bir usta ya qıraqdan gəlib oturan adam, burada işləyən zaman iki beyni çalışır. Düzdür. Hə. Və belə bir söz də var. Yəni burada çalışan adamda da motorika deyilən bir şey var. Concentration, fikrin diqqəti və barmaqların hissiyatı. Həm insanın barmaqları çanışır, bəli, bir ayağın sürəti çox çalışır. Çox insanlar var ki, məsəl üçün ayaqla çalışır, əllə yaddan çıxır. Əllə çalışanda ayaq yaddan çıxır. Bunların yəni gərək dəngə sağlamaq. Hə, vəhdəti lazım. Doğru. Daha lazım. Doğrudur. Yenə də dəyərli soydaşlarımız, yenə də ayrılmayın. Yenə burada olan konuları açıqlayacağıq. Burada olan gözəl bir görüntülər vardı. İlginc əşyaları görüntüləyəcəyi. Dulusçuluq bir sənətdir. Azərbaycan çapında hər yerdə, amma özəl yəni o ət palçığı, ət torpaq deyər, belə deyərli. Onun sarı da var, sarıntılı da vardır, yəni bunun qara topraq da vardır, yəni görmüşəm, qırmızı topraq da vardır. Hər yerin özünün bir ət torpağı vardır. Ondan keçmişdən bugünə dək belə qapqacaqlar düzəlmiş. Bu da bizim keçmiş dedələrimizin, keçmiş uyğarlığımızdan bugünə dək bir sanatdır, bir məsləkdir, bir çalışmadır. Yenə də bizdən ayrılmayın, bizimlə qalın, saygılarımı sunarım. Dəyərli soydaşlarımız, dulusçuluğun biraz bundan öncə orada nə türlü dulusçuluq işi görürdülər, orayı görüntülədi və özəlliklə dulusçunun burada yaşam yeridir. Yaşam yerində nələr olur, keçmişə biz dönəcəyi. Yəni, gerçəkdən odaqlandım keçmişə. Bütün uşaqlığımı xatırladım. Nə türlü yün dayırırdılar, ondan sonra yün əyirirdilər. Önümüzdə cəhrə vardı və özəlliklə də bunların hamısını anlatacağı. Xoş gördük sizi. Xoş gününüz olsun. Nə iş görürsünüz? Biz burada dəvə yunundan, qoyun yunundan sap düzəldirik. Sonra xalça, palaz, çorab, jiget, papaq, hər şeyi toxuyuruq. Tamam, bu nə demək? Bu yun darağıdır. Yun darağıdır. Deməli, yunu birinci burada. İndi daradız. Aha. Sonra? Darayandan sonra, bak, bu əlimdəkinə deyirlər, əlçim hazır yuna. Nə yaxşı. Onu nə edəcəksiniz indi? Sonra qoyduk bura, həlçimi. İndi cəhrəni işlədəcəksiniz. Cəhrə ilə sap alırıq. Doğrudur. Bu gördüyünüz cəhrədir. Hə. Sonra? Bu nə yünüdür? Dəvə yünüdür. Dəvə yünüdür. Dəvə yünündən nələr toxuyursunuz? Dəvə yünündən göstərim də. Aha. Dəvə yünü də bilirsiniz də, mal cəvüdür. Xüsusiyyətləri var. Doğrudur, özəlliyi var. Kimdə reumatizma var, bel ağrısı, diz ağrısı, baş ağrıyır. Va? Corablardır. Bu corabda. Corab, bu tapçıqa. Aha. O bellikdir. O bellik, kimdə bel ağrısı var, giyinir bunu. Sonra bir dənə dizliyimiz də qolluq. Aha, qolluq özəlliklə dizi. Bu da qolluqdur. Bizə də buna yerimizdə buna heykal deyidilər. Heykalı uşağın qoluna bağlardılar. Onun yaxınları gələrdi bunun heykalına. Muncuqdan, incidən, şəvədən, göz muncuğu, göy muncuğu onları bağlardılar. Uşağım mənim də varım idi. Mənim də heykalımda inci var idi. Göz muncuğu var idi. Gözəl xatırlayıram. Baxın, keçmişdə savaş alanında olan qoçaqların da qolunda olardı. Və bunu da unutmayalım. Bugün dünya futbol takımlarında, bax, orada olan kapitanların, o takımda olan oyuncunun kolunda olan heykal, o bizlərdən getmədir. Yəni, çünki bu heykallar
Bəlkə mənim o qədər də yaşım yoxdur. Yəni bu 40 il bundan öncə. İndi də ucqar kətlərimizdə bəlkə bizim Güneydə, Qaradağ kətlərində də gezsəniz, indi də uşaqların qollarında vardır. Hekal deyilirdi, qolluq deyildi. Sonra dolaqlar olurdu çobanlarda. Yəni ondan sonra dizliklər olurdu. Biraz bundan öncə də Gülarə xanım anlattınız. Dediniz ki, dəvə yününün bir özəlliyi vardır. Bəli. Onun özəlliyi nədir dəvə? Dəvə yunu həm də göz üçün, gözə gəlməmək üçün. Aha. Bu təzə uşaq doğulanda. Doğrudur. Hə, biz yəni hələ elirdik. Dəvə yununu tikirdik parçanın içində, sancırdık uşağın köynəyinə. Uşaq gözə gəlmirdi. Sonra da hələ belə də böyüklər üçün də gözə gəlməmək üçün belə qol bağlar. Qol bağlar. Qol bağlar belə salırıq. Həm gözə gəlmir, həm də pul ruzu götürür, bərəkət götürür. Doğrudur. Bir də ki, nə türlü dağa gedənlərdə də qolluqları olurdu, sonra dizlikləri də olurdu, dolaqlar da olurdu, corablar da olurdu və uşaqlarda da belə bir hekallar olurdu. Yenə də bu toxumacılıq işində də varsınız. İstərdik bizi bir buraya gəlmək istərsin. Həm bizdə xalçaçılıqdır. Doğrudur. Həm toxuculuq, həm tikmə, həm qurama. Tamam. İstərsiniz onları da bir görüntülü gəlib. Buyuruz. Ha. Gəlin. Aha. İstərsiniz içəriyə gəlin. Hə. Tamam, buyuruz. Ha, ha, olsun, olsun, buyuruz. Qurama işində deyim sizə. Aha. Qurama nə deməkdir? Qurama hələ bir qədim. Aha, mən başmaqlarımı çıxardım. Bu nədir? Bu kürsü kimi bir şeydir, hə? Kürsüdür. Kürsüdür. Baxın, otura. Elə kürsüdür, amma o bunu. Bunun altındakı nə vardı? Burada hələ bir ki kömürü qoyurdular. Kömürü, hə. Ayaqları uzadırdılar. Üstündə də kürsü yorğanı olurdu. Hə. O yorğanı çəkirdilər üstlərinə, ətrafında. Bağla da, bağla. Amma olmadı ki. Xoş gördük Gülarə xanım. İndi biz gəldik. Biraz bundan öncə günləri nə türlü daradınız, onu cəhrədə onu əridiz, əyirdiz. Sonra da burada bir quramalar vardı. Bu qurama nə deməkdir? Yəni bu quramaların üzərində mən bunu öyrənmək istərik. Qurama çox qədim sənətdir. Deməli, qədimdə elə bir xırda parçalar qalırdı. Onu tollamırdılar. Aha. Bu cür xırda parçaları bir-birinə bətdirdilər, bu formada düzəldirdilər, tikirdilər. Hamı da bunlar əl işidir. Cürbəcür parçalardır burada, rəngbərəng. Və özəlliklə də ki, mən də, elə bizim də yerdə var idi, quramanın üzərindən yeraltı da tikirdilər. Baxın, burada quramalar da vardı, doğrudur. Yəni o parçaların, qumaşların bəlkə tullantısı olurdu, doğru mu? Onlar zibilə getməsin deyə gəlirdilər. Gözəl bir yaradıcılıq var idi. Yəni, baxın, belə bizim yerdə də buna yeraltı deyirdilər. Sonra da belə küçük parçalardan da bunları da tikirdilər. Görün, nə qədər gözəl belə bir əl işidir. Sonra da kürsünün üstünə sərirdilər. Və bir də yenə də o dəvə yünündən və keçi qəzilindən toxuyurdular. Cecim var idi. O cecim, hə, onun da üzərində bunu da mən xatırladım. Yəni məni odaqlandım yəni keçmişə, anılara. Çox gözəl bir işlərdir və özəlliklə də ki ayağımızın altında olan məncə burada da kilim də vardı. Kilim. Kilimlə xalının nə fərqi var? Əli bir kilim, nə xalçada fərq var. Xalça ilmə vasitəsilə toxunur. Aha. Kilim ancaq döymə, ancaq döyürsən. Əli bir sapı keçirtdin, həvə ilə döyürsən. Döyürsən, kilim o deməkdir. Xalçada ilmək var, kilimdə döymək var. Döymələr vardır. Bəli. Sonra keçə nədir? Keçədə o dəvə yünü ki toxuyurduz, onu da sonra sərirdilər üstünə, ondan sonra yenə də onu da tapdayırdılar. Taptama keçədə vardı, döymə kilimdə vardı, ilmə xalçada vardı. İstədim ki bunu öyrənəm. Sizdən eşitmək istərəm ziyarət. İndi biz gözəl bir qalaya gəlmişik. Burada da Məli. Gözəl bir əl işləri vardır. Sizlər nə anlatmaq istərsiniz? Hər sənətkar daha çox məncə bu haqda məlumat verə bilər, amma onu bilirəm ki, həm xalçaçılıq sənətidir. Bu dəvə yunundan hazırlanan bu qədim sənətləri hazırdakı dövrdə də davam etdirdiyinə görə xanıma təşəkkür edirəm. Bu sayədə bilirəm ki, hazırda çalışan sənətkarlar azdır.
Çok sağ olun, var olun. Yine de burada ne demek istersiniz? Böyle güzel böyle bu tohumacılık işinde, yani böyle yünü darıyırsınız, böyle güzel el işleriyle o keçmişimizi, geleneklerimizi, görenehlerimizi yaşadırsınız. İlk başta da bunu da demeliyim ki, gerçekten ellerinize sağlık, emeğinize sağlık. Yani büyük bir çaba gösterirsiniz. O keçmişimizi yaşadırsınız. Bak ya, inanın ki ben bunları gördüm. Ben doluqsulandım. Çünkü ben de bunların üstünde büyümüşüm. Çünkü herkesin evinde böyle xalça olmaz idi, ipek olmaz idi. Yani belki bu kilimi gördüğümde ben de uşaqlığıma bir de palaz var idi. Palazda o da pambıqdan toxunurdu. O da yünlən toxunurdu. Cecim var idi, palaz var idi, kilim var idi. Qalada qoyun cinsləri olub, onların da yaxşı yunu olub. Həmişə burada qoyun saxlayıblar. O qoyunun yunundan da xalça, palaz toxunulub. Çox gözəl, çox gözəl. Gerçəkdən əllərinizə sağlıq. Var olun, sağ olun. Sizə başarılar dilərim. Sağ olun. Oldu. Yorulmayasan ana. Sağ olun. Nə iş görürsünüz siz? Hoş gəlmisiniz. Lavaş yayırıq. Biz bugün haraya gəlmişik? Qala muzeyinin tacirin mətbəxinə. Ya qalanı da biz gəzdiyimizdə orada duluşçuluq var idi. Ondan sonra orada yün əymələr var idi. Sonra toxumacılıq var idi və özəlliklə də ki burada siz çörək yapırsınız. Bura bizim tacirin mətbəxidir. Doğrudur. Hal-hazırda fəaliyyətdədir. Lavaş bişiririk, interaktiv turlar götürürük. Tamam. Bu əlinizdə olan nədir? Bunun adı Oxlov. Nədir? Oxlovdur. Bəli. İndi siz bu kündəni yaydınız. Bəli. Doğru mu? Hə. Birazdan sonra pişirəcəyik, lavaş olacaq. Tamam. İstərsiniz belə təndirin başına keçəlim. Təndirin başında da burada sac vardı. Buyurun, gətirin. Tamam. İndi bu nə qədərdən sonra pişəcək? 5 dəqiqə hazırdır. Tamam. Bunun aşağısına da odun qoyursunuz, doğru mu? Bura bizim təndirimizdir adətən. Doğru. Bu da sacdır. Ha, sacın üstündə. Bunun aşağısında böyle bir iki dənə kərpicin üstündə dayanır. Sacın üstündə. Bir təndirə çörək yapırlar, bir də Bəli, hə. Ağzını örtmüşük, qapaq qoymuşuq. Uşaqlar yayıb bişirmək üçündür. Doğrudur, doğrudur. Və özəlliklə də ki, burada odun samavarımız da vardı. Hər zaman sizin çayınız da var. Qasım baba, Arif baba çox gözəl belə bir güzel bir yere gelmişik ha. Böyle keçmişe bizi götürdünüz. Çok sağ olun, var olun. Bura gelende benim uşağılığım yadıma düşür. Ha. Nenemin pişirdiği tendirde yadıma düşür. Bak buradan da ki çok güzel şey var. Hava aparır üstünü. Mətbəx deyelim. Baca da dar. Ha, tamam. Çok güzel. Bura gelende her defa uşağılığım yadıma düşür. İndi benim bir xeyli yaşım var. Ancak gene hala bilirim ki uşağım. Bunları görəndə. Doğrudur. Siz bunları hər bir şey gözdən qaçırmamısınız. Bunları sonra da o rəsimlərə keçir. Bilirəm, bilirəm rəsimlərə, bütün miniatürlərinizdə. Ziyarət xanım. Ziyarət xanım. Xoş gördük sizi. Xoş gördük. Buyur cana. İndi biz hardayıq ya? Gözəl bir yer. Bu günə qədər sad çörəyi görmüşdünüz mü? Yox, birinci dəfə görürəm. Aha. Çox maraqlıdır. Çox maraqlıdır. Canlı canlı. Dadlı olacaq. İndi baxacaq ona. Doğrudur, doğrudur. Şeyinkən bizə verəcək onu, baxacaq. Ha, çok güzel, çok güzel, çok güzel. Ellerinize sağlık. Biraz da yine bunlardan anlatarsınız ya bu. İndi bu buğda unundandı da, doğru mu? Ha, buğda unundandı. Biz onu eğer çok pişirende büyük aile olanda biz onu pişiririk, yığırıq üst üste. Yemek vakti olanda istadırıq onu qəşəng. Otururuq süfrəyə. Biraz bundan öncə dedim ki, çəkiliş olacaq. Gəldiniz, o üslüyüzü girdiniz. Çox sağ olun, var olun. Sonra da bu bir üslük vardı. Bizim də yerdə var idilər ki, çörək yapanda o belə o üslüyü girinirdilər. Sonra da nə idi? O başınızda bir çalma vardır, tamam mı? O nədir? O dünündəki Kəlağayı bayramı idi. Buna nə dersiniz? Biz ümumiyyətcə biz Azərbaycan qadınları başı bağlı oluruq. Bildim, bildim. O bu başınızda olan kalağayı mı? Yox. O nədir? Adi yaylıqdır. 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 O yüzden dündəki kalağayı bayramı idi. O yüzden biraz da yenə də bu sacın üzərində, yəni biraz da danışsanız, bunu biraz açıqlasanız. Bu sacın üzə
üzerinde biz kutab pişiririk. Aha. Etten, göydən, qundur deyilik də, balqabaqdan. Yalnız bir çörek pişmir. Mən onu bilerek soruşdum ki siz açıqlayasınız. Burada çok şeyden kutablar pişiririk, her şey. Eğer onu çevirende orada et sacı pişiririk. Doğru. Doğrudur, doğrudur. O sacın içerisine et böyle bir kavurma koyursunuz ya böyle bir. Ha. Sonra da bu kömürleri sonra tökürsünüz su kazanına. Ondan sonra samavarın içerisine. Ondan sonra da bir odun çayı olur. Hı. Doğru mu? Şimdi bize odun çayı verecek misiniz? Ha, doğru. Böyle. Oldu. Çok sağ olun, var olun. Yine de bizden ayrılmayın. Sağ olun. Hoş gördük. Değerli soydaşlarımız, bugün qaladayıq. Qalanın geldi muzesine, orada gezdi ve özellikle de ki qalanın muzesinde burada develer var, atlar var. Sonra daş kayaların üzerinde görüntüler var. İlginç bir yerdir, mühteşem bir yerdir. Özellikle deveti kardeşimiz Ali Bey. Ali. Hoş gördük sizi. Hoş gelmişsiniz. Bu geldin. Develerin üzerinde önce deve nedir, buğur nedir, köşek nedir? Deve ne dedim ömrü 40 ildir. 40 ildir. Erkeğine buğur deyirlər. Dişisine deve deyirlər. Dişisine deve deyirlər, erkeğine buğur. Balasına da köşek deyirlər. Köşek deyirlər, köşek. Aha. Siz neç ildir dəvətçilik işine baxırsınız? Hazırsa da bir ildir, yalan danışamam. Bir ildir. Develere baxırsınız. Develere baxıram. Develerdir, esas atdır. Balaca ponilerdi, ördeklerdi, doşanlardı, esas bunlara kulluq edilir. Aha, hamısına siz ilgilenirsiniz, ha, doğru mu? Bir nəfər də var, onunla baxıram. Ha, biraz bundan öncə getdi, orada dəvə yünündən böyle yün əyirdilər. Əyirdilər də, dəvənin yünündən əyirlər, coraf toxuyurlar, bellik toxuyurlar. Dolaqlar toxuyurlar. Dolaqlar toxuyurlar. Ondan sonra dizlikler toxuyurlar. Dizlikler toxuyurlar. Doğrudur. Özellikle bu develerin sütüyle ne olur? Yani böyle sağırlar. Elə də deve sütü gözü şeydir. Yani sağılanda sağılır, sağılmayanda sağılmır. Ancaq balasına çatır. Ha. Özellikle burada çok güzel bir yerler vardır. Yani böyle her yere baktığımızda elə düşünelim ki, belki keçmişdə yaşayırıq. Dəvə, at, ondan sonra böyle bir her yere baktığımızda böyle güzel bir eski bir tikintiler vardı. Buranın da üzerinde neler danışabilirsiniz? Buranın üzerinde valla qədimi qaladı. Aha. Qədimidəndir. Köhnə tikintilərdir. Yani göstərirlər ki qədimidə belə divarlar enli olub, nazik olmayıb. Enli olub, ev olub isti. Ve özellikle kaya daşların üstünde böyle çizimler vardılar. Yani çok ilginç bir yerdi. Yani başka yerlerde olmaz yani böyle bir daşları biz görebilmemiştik. Yalnız bir Qobustanda görebilmiştik. Çok sağ olsun bugün Arif Bey. Arif Bey bizi getirdi. Arif Bey de burada doğulubdu, boya başa çatıbdı. Ve özellikle de burası elə qaladı da biz qalanın içerisindeyiz. Doğru mu? Bəli, bəli. Önceden buralar böyle yaşayış yeri olmuştu. Doğru mu? Yaşayış yeri olub qədimdən. Yaşayış yeri sonradan ne dedim onlar çıxıb da yüzə muzey kimi ki qədimli muzey Azərbaycan tarixi haradan başlayır birinci qədim muzeydən başlayırlar doğrudur, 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 doğrudur. Çox sağ ol günan var ol gerçekten böyle burada gördüyümüzde inanın ki belki mən keçmişdəyəm yani böyle bir modern çağdan bugünlərim keçdik bir keçmişlərə. Gördük ne türlü günü daraqlayırdılar ve öyle bir əyirdiler. Ondan sonra dolusu da var. Doluşçular da var idi. Orada saxsı qablar, zatlar da düzeldirlər. Ondan sonra muzeyin içerisinde de mis qapqacaqları gördük. Her şey böyle eskiye qayıtmış da. Yani bugün eski günlerimizi yaşayırız. Yaşayırsa da o yaşada müdüriyyətdir. Müdürümüz əladır ki, muzeyi yaşadır. Çok sağ ol Günan, buranın da muzeyin yönetmeninə də, müdürünə də təşəkkürlərimiz, saygılarımız sonsuzdur, var olsun, sağ olsun. Yani belə bir uyğarlığımızı, mədəniyyətimizi ayaq üstə tutan hər kəs vardır, əməyi keçən
Hər kəsə saygılarımız, sevgilərimiz sonsuzdur. Yenə də soydaşlarımız, bizdən ayrılmayın, bizlə qalın. Qalanın içərisində olan bitənləri, hər şeyi görüntüləyəcəyi. Birazdan da sonra qaladaşların üzərində o çizimli daşları görüntüləyəcəyi qaladaşlarını. Onların da üzərində anlatacaqlarımız olacaq. Saygılarımı sunarım. Sağ olun. Dəyərli soydaşlarımız, yenə də biz qaladayıq. Qalada gerçəkdən ilginc yerlər var. Özəlliklə burada qaval daşları, çizimli daşlar, qaya daşları. Nə qədər anlatsaq, ona görə də ki, bitməyəcək. Ziyarət xoş gördük yenə də. Buyuruz. Xoş gördük, hər vaxtınız xeyir. İlk öncə onu demək istərdim ki, tariximizdən xəbər verən maraqlı abidələrdən biri də məhz qaval daşlardır. Qaval daşlar dünyada ilk musiqi alətləri hesab olunur. Görkəminə görə digər daşlardan fərqlənmir. Yəni bu lakin kiçik bir daşdır. Qaval daşdır. Qaval daş baxın Azərbaycanın Eurovision-ində də bu daşı çaldılar. Yəni dünyaya da, dünyanın göz önünə də bunu sərgilədilər. Çox ilginc oldu. Çox gözəl bir nə deyim belə bir görüntüsü var. Gözəl də bir səsi vardır. İndi biz bunu qaval daşını çaldığımızda doğru mu? Bəli, bu daşın xüsusiyyəti görüntüsünün elə də fərqi olmur. Sadəcə olaraq əsas xüsusiyyəti ondan ibarətdir ki, kiçik daşla bu daşın üzərinə vurduqda cingiltili, fərqli bir səslər çıxarır və dünyada ilk musiqi aləti hesab olunur ki, tarixi də 1,5 milyon il bundan əvvələ təsadüf edir. Doğrudur, doğrudur. Bəli. Biraz burada da, yəni yenə də qaya daşlar vardır, bunların da üzərində çizimlər vardır. Biraz bundan öncə də mən bu sorunu verdim. Bu daşlar üzərində keçilər vardır, yəni sonra da qadınların da rəsimləri vardır. Bəli, doğru mu? Qədim insanların həyat tərzini əks etdirən, məişətlərini əks etdirən təsvirlər öz əksini tapmışdır. Doğrudur, burada bir keçi ceyran rəsimləri vardır, keçilər vardır. Məsələn, oxçuluqla məşğul olurlar. Doğrudur. Hansı ki o səhnələri təsvir ediblər burada. Görürsünüz, heyvan təsvirlərini görəcəksiniz. Bunların yaşı nə qədərdir? Dediyim kimi 1 milyon, 1,5 milyon əvvəl. Baxın, önəmli olan o çizimlər vardı. O çizimlərin yaşı nə qədərdir? Yəni ilkəl insanlar, yəni yaşadığından bəri erkən insan dövr, yaşayış dövründən etibarən, aha, yəni qədim dövrləri təsadüf edən daş nümunələrini burada görə bilərsiniz. Doğrudur, doğrudur. Bunun üzərində baxın çizimləri görə bilirik. Hayvan çizimləri vardır, ceyranlar var, atlar vardır. Sonra nələr görə biliriz? Baxın. Daha çox təsvirlərdə insanların məşğuliyyətləridir. Doğrudur. Bunlar tam olaraq baxın, insandır, əllərini göyə kaldırmış tamamı. Qadın rəsimlərini görə bilirik. Sonra ox atan insanlardır. Sonra baxın keçilərdir. Doğru mu? Keçi təsviri. Hə. Dağ keçilərdir. Ceyranlar vardı. Sonra bu da ikinci qaval daşıdır. Tamam mı? Bu qaval daşına yenə də bir dənəyəcəyəm görüm bir nə türlü olur. Bir çalacağım, bir baxım görüm bir. O günlərdə də dediniz ki, bu ilkəl muzik daşlarıdır, çalğı daşı demək olar ki. Musiqi aləti hesab olunur. Aha, sonra da ağacdan da bu vardı. O günlərdə də Vamiq bəyin evinə getmişdi, şaxşaxa var idi ki, onları da əllərlə çalırdı. İndi bu çalğı daşını çaldığımızda görək ki, baxın, baxdığımızda səsi doğrudur. Sonra nələr vardır? Yenə də bir buranı bir başqa bir görüntülər vardı. Nələri bizə anlatacaqsınız? Muzey ümumi danışdığımız kimi bayaq. Burada müxtəlif, məsələn, yaşayış evləridir. Doğrudur. Qədim tikinti nümunələri falan hamısı burada öz yerini alır. Aha. Görmək mümkündür, yəni. Tamam, buyuruz, sizdən eşitmək istərim.
Aha. Burada xırman görürük biz, dairəvi formada. Deməli, indinin özündə də bəzi kəndlərdə belə edirlər, kəndlilər. Taxılı biçirlər. Taxılı biçirdilər, bir hola qoşurdular, tamam mı? Taxılı bura sərirdilər. Sərirdilər, ondan sonra at ilə, ondan sonra qatır ilə. Bəli, o atı heyvanları qoşurlar o dirəyə. Qoşurdular onlara, onlar ayaqlayırdılar, o taxıllar çıxırdı, bəli, doğru mu? Bəli, taxıl o qabığından ayrılırdı. Evet. Sonra onu götürür, aparırlar dəyirmana. Baxın, onlar dəyirman daşlarıdır. Dəyirmandır. Orada üyüdürlər, una çevirirdilər. Doğrudur. Aytan, çox şeylər vardır burada. Siz çünki burada çalışırsınız. Biraz siz bir bunu bir geniş alanda bir anlatsanız. Yəni bu biraz bundan öncə duluşçu həyatına getdik. Bura gələn turistlər həm özlərinə xalça toxumada sınayırlar. Doğrudur. Həm duluşçuluqla məşğul olurlar. Gillə işləyirlər. Gili hiss edirlər əlləri ilə. Orada lavaş yayırlar, bişirirlər və onun dadına baxırlar. Bu turistlərin çox xoşuna gəlir, çox maraqlı səbəb olur. Və bizim tariximizi burada bir etno bir kəndin tarixini biz göstəririk burada. Doğrudur. Sonra nələr vardır? Ya oraya vardığımızda bunlar o qoqala, hə. Yekunlaşır burada. Hə. Burada yekunlaşır, bir de o qala qalır. Bəs. Bir qala qapısıdır, bir de ki qalanın özüdür. Aha. Qaladakı özelliklə qaya daşların üstündə dikilmiş, doğru mu? Aha. Sonra, özelliklə bu çizimli daşlar, çoxu buradaydı, çoxu da hardan gəlmiş? Ümumiyyətlə, Abşeron. Bakının müxtəlif yerlərindən aşırlanmışdı, Abşeron yarımadasından aşırlanmış qaya üstü təsvirlərdir. Və burada toplanıb nümayiş olunur, nümayiş etdirilir. Doğrudur. Turistlərə. Doğrudur. Çox sağ olun, Varun. Dəyərli soydaşlarımız, biz qalaya gəldik, qalanın həyətində və elə bunun çevrəsində və özəlliklə bunun içərisində keçmişə dayanaraq hər nə ağlımızdan keçsə onlar vardır, taşları gördü, sonra o tikintiləri gördü, nə türlü yaşam, nə türlüdür, o daş qabları gördü, saxsı qabları gördü. Sonra daşın üzərində o çizimli taşları gördük ki, gerçəkdən bunlar bir Qobustanda vardır. Mən qalanı bilmirdim. Çox sağ olsun Sayın Arif bəy. Arif bəy bizi bugün buraya qalaya gətirdi. Qalada bizim anlatacaqlarımız oldu. Yenə də bu proqramın içərisinə sığmaz. Yəni nə qədər desək ki, buranın üzərində biz otursaq, danışsaq, yenə bitməz. Elə bir özəlliklər var, elə bir gözəlliklər vardı. Yenə də bunların üzərində bilgiləri axtaracağıq. Bizimlə qalın, saygılarımı, sevgilərimi sunarım. Dəyərli soydaşlarımız, dəyərli yurtdaşlarımız, bugün biz qalaya gəldik. Qala dediyimizdə özəlliklə, gözəlliklə, keçmişə dayanaraq bütün tariximizi, keçmişimizi, varlığımızı barındıran bir qala kəndi var. O qala kəndində nələr yoxdur və özəlliklə qalanın içərisinə girdik, hər şeyi görüntülədi. Qab-qacaqlar, saxsıl qapları, daş qapları, daş çizimləri, qaya daşları və özəlliklə də burada bir qala vardı, qala qayaların üstündə dikilmiş və özəlliklə qalanın qapısında döyüşçü. Bu döyüşçünün görüntüsü baxdığımızda Xəzər türklərinə döyüşçüsüdür. Başında da baxsanız bir çalağayı vardı, tuğ vardı. O tuğ dəmirba Xəzər türklərinin döyüşçüləridir. Buna görə ki, niyə Xəzər xaqanlığı bu topraqlarda olmuş? Bugünkü Ukraynada, Rusiyada və Tataristanda. Bu da Xəzər türklərinin döyüşçüləridir. Xoş gördük Arif bəy. Bugün biz çox sağ olun, var olun, bizi qalaya gətirdik və özəlliklə də ki, burası qala qapısıdır, doğru mu? Biz çox gəzdik bu muzeyi, həm muzeydə olduq, həm açıq muzeydə səmada olduq. Ancaq bu qalanın finalı döyüşçünün yanında qurtarmağı çox məntiqlidir. Doğrudur. Əvvəl ona görə ki, bizim bu yaxındakı böyük qələbəmiz, 44 günlük qələbəmizin rəmzidir. Bizim döyüşçülər, bizim əskərlər, bax, bunların nəvələridir. Doğrudur, bax, gerçəkdən. Biz burada yox, biz burada yox. Bu bizim babalarımızın göstərdiyi şücaətdir ki, biz
44 gündə müharibədə qalib gəldik. Çox sağ olun ki, çox gözəl yorumladınız ki, Xəzər türklərinin torunları 2-ci Qarabağ savaşında nə türlü bir utku sağladılar, bir zəfər qıldılar. Arif baba deyəndən yola çıxırıq ki, onların torunlarıyıq ki, bir geniş toprağın bəyliyin seçdik, doğudan batıya yut salıb geçdik. Altay dağlarından çaylara indik, Tanrının türkləri, göy türk ərləri. Xəzər türklərinin belə torunları olan bugün Azərbaycan türkləri o 2-ci Qarabağ savaşında nə türlü düşmanın önündə getdilər, bir çəmli vel yarattılar, bir halay çəkdilər, böyük bir başarını bizə getirdilər. Gözəl izləyicilər görəcəklər, bizim doğrudur. Babamızın yanında biz dayanmışıq. Doğrudur. Bizim nəvələrimiz dalanı gəzdi, bu da var. Günü olsundakı bütün alpərənlərimiz, alpərlərimiz, o igid ərənlərimiz, şəhərlərimizin içərisinə girdiyimizdə bütün şəhidlərimizin rəsimləri vardı. Onların da belə büstləri və onların da görüntüləri olacaq. Nə türlü də çox sağ olsunlar, var olsunlar. Gerçəkdən bugün Xəzər türklərinin döyüşçüsünün yanındayız. Bu da çox gözəl bir duyğudur. Çox gözəl, çox gözəl finaldır. Bizim bugünkü gəzintinin, maarifçiliyin ən gözəl nümunəsidir. Ən xoş oldu ki, biz gəldik sonda, bax bu heykəlin yanında. Bitirdik gəzməyimiz. Çox sağ olun ziyarət. Sağ olun, var olun. Siz bugün bizə çox bilgilərinizi verdiniz və burada olan bilirəm ki, qala üzərində çox gözəl bilgilər verdiniz, bilgilərinizi bizə axtardınız, yansıtdınız. Sonunda nə demək istərsiniz? Mən təşəkkür edirəm burada iştirak etdiyiniz üçün, bizimlə gəlib gəzdiyiniz üçün. Onu demək istəyirəm ki, tariximizlə, milli adətlərimizlə, ənənələrimizlə fəxr edirəm və ən gözəl sözü elə siz şeirlə yorumladınız məncə. Doğrudur, doğrudur. Dəyərli soydaşlarımız, belə bir Azərbaycan çapında hər yerə getdiyimizdə keçmişimizi barındıran, varlığımızı yaşadan yapıtlarımız, əsərlərimiz, dilimiz, özəlliyimiz, yaşayışımız və yaşam biçimimiz. Biz buyuz. Biz keçmişdə uyğarlıqlarımız, egemənliklərimiz və özəlliklə çağdaşda gözəl belə varlığımız olan türkləriz. Saygılarımı, sevgilərimi sunarım. Bizdən ayrılmayın, bizimlə qalın, əsən qalın. Yenə də Qala kəndindəyik. Qala kəndinin qalanın içərisinə keçdik və qalanın qapısının yanında da burada bir restoran vardır. O restoranda aynı keçmişə dayalı heç bir şeyə toxunmamışlar və bunun içərisini restoran etmişlər. O restoranların odalarının içərisində insanlar yarıb burada yemək yeyirlər. Birazdan sonra da biz Arif bəylə birlikdə bərabər buranın içərisində oturub yemək yiyəcəyik və qalanın içərisində də olanlara hər şeyi görüntülədi və özəlliklə daş qayaların üzərində çizimlər vardır. O çizimləri də anlattıq. O daş qovalların üzərində də danışdıq, anlattıq. Arı baba, biz haraya gəldik indi? Qalanın içərisinə. Ən qədim yaşayış həyətidir. Doğru. Bəli, indi ki bu muzey tikilib burada, bura bir etno kafe var. Yəni insanlar gəzir, gördünüz, biz gəzdik elədik, bir çay içmək lazımdır, yorulduq. Doğrudur. Hə, bunu da eləmişik ki, bura necə var, elə qalıb, necə yaşayıblar burada. Asla toxunmamışlar. Heç bir içərini şey. Eləyiblər ki, bir müəyyən bir şeylər olsun, rahatlıq bəlkə olsun. Bəlkə birilər uzaqdan baxanda deyir ki, məsələn, bura 400 il, 500 il, bəlkə 1000 il bundan öncə ki, məsələn, bir yerlərdir. Amma içəriyə girdiyimizdə görürük ki, var, yeri, hamısını bəzi şeylər düzəldiblər, mətbəxlər, aydındır. Ancaq insanlar bura çox gəlir. Yayda daha çox insanlar olur, səhərin olur bura. Çox gözəl milli yeməkləri var. Bu ağaclar da çox güzələ qədim ağaclardır burada, binanın özü də. Ona görə Qala kəndində hangi ağaclar vardı?
Burada əsasən üzümlük, üzümlər çoxdur. Üzüm, üzüm sonra nar ağacları yaşayanlardır. Bir də ki, zeytun ağacı. Zeytun ağacı Bakının, Azərbaycanın Abşeronun şeyidir. Yəni ən dözümlü şey ağacdır. Ona görə zeytun da var. Bir də qalanın içərisində biz fıstıq ağaclarını, pistav ağaclarını. O da var, gördüm. O da azdır. Burada şey olur hamısı. Yaxşıdır. Yəni bu çox torpağı çox münbit yaxşıdır. Burada bu tərəfdə bir xəşxuna vardı, xəşxuna. Orada çox gözəl üzümlər olardı. Axşanlılar vardı. Gəl. Axşanlılar vardı hamısı. Ona görə bura çox gözəl. Çox sağ olun. Xoş gördük Arif bəy. Çox sağ olun, var olun. Bizi qala kəndinə gətirdiniz. Qalanın içərisinə getdik. Orada bizi gəzdirdiniz. Sağ olun, var olun Ziyarət xanım. Siz də bilgilərinizi bizi ilə paylaşdınız. Arif bəy xanım, çox sağ ol, günün var ol. Siz də Təbrizdən gəldiyiniz üçün. Bugün biz baba qalanı gəzdik. Özəlliklə qalanın giriş qapısında da bir burada restoran vardı. Biraz bundan öncə də onu görüntülədi. Özəlliklə siz qalada yetişdiniz, burada büyüdünüz. İndi bizim önümüzdə bir yeməklər vardı, yiyəcəklər var, içəcəklər var. Bu yeməklərin adı nədir? Bax, indi mən hər bir adım ki, uşaqlıq yadıma düşdü. Bu yeməklər də mənim yadıma salır uşaqlığımı. Ancaq burada gözəl kutablar var. Doğrudur. Çünki bu Abşeronda hər adam kutab pişirə bilmir. Buradakı insanlar çox kutab pişirir. Sonra burada bir... Burada kebab yeməliş gelməmək olmaz. Burada kebab yeməlisən burada. Hə? Çünki burada qala cinsi qoyunlar var. Onların bir quyruğu araba ilə gəzərlər. Uşaqlar da bilir. Hə? Onun quzu ətindən yeməliyiz. Yəni quyruqlu qoçlar var, quyruqlu arabada gəzdirərlər, gəzdirib ağır olur. Ona görə bu muzeyin baxdıqlarımızın, bu da bir muzeyin bir tərkib hissəsidir. Özəlliklə də taxtçalarda belə qoramalar vardı. Onlar da çox gözəl belə odaqlandım ya, bayıldım ya, keçmişə odaqlandım. Bu yeməyin özü də muzeyin bir tərkib hissəsidir. Bunu yeməcən, hesab edək ki, muzeyə gəlməmiz. Bax, belə bir özəlliyi var bunun. Ona görə xoş gəlmişsiniz, nuş olsun. Yəni biz hər şey var, soyulmayaq, başlayaq yeməyə. Çox sağ olun, var olun, dəyərli soydaşlarımız. Birazdan sonra yenə də qalanı gəzdi, sonra qalanın giriş qapısında restorana gəldi. Çox sağ olsunlar, var olsunlar. Yəni bilgilərini bizi ilə paylaşdılar. Arif baba da var olsun, sağ olsun. Böyük bir əməyi vardır, böyük bir çabası vardır. Öğrencilerimizi, halkımızı yetiştirir. Buna göre ki ince senet üzerinde. Yani bunu diyebilirim ki Arif Baba bir qanasız melekdir. Bütün bilgilerini. Yani halkın uşaqları bunun uşaqlarıdır. Buna göre nağıllarımızın üzerinde, ince senetle üzere böyle bu türlü Azerbaycan'ın varlığı üzere ve özellikle Türk dünyası üzere büyük bir əməyi və büyük bir çabası vardır. Saygılarımı, sevgilərimi sunarım baba. Çok sağ olun. Bir de deyim ki, bugün çok eksponatlara baktınız. Orada ses saç çıkmış. Canlı değil. Ben de muzeyin eksponatıyam, canlıyam. Ona göre ben hamısını teşekkür ederim. Gerçekten siz bir ruh adamısınız. Yani gerçekten büyük bir tiniz vardı, büyük bir ruhuz vardı, büyük bir moralınız vardı. Böyle çok olumlu böyle düşünceyle insanlara yaklaşırsınız, yardımcı olursunuz. Var olun, sağ olun. Yani Washington DC'den de bu yani bu dönemde Bakı'ya geldiğimde neçə kərə binə başqa yerlərə götürmüşsünüz. Orada çəkilişlərimiz oldu. Gerçəkdən heç bir zaman unutmayacaq. Xalqımız da sizin böyük bir payınızı və əməyinizi heç bir zaman danmayacaq. Buna görə ki, Azərbaycan Türk milləti dəyərli bir millətdir. Buna görə ki, hər zaman dəyərlərini göz bəbəyi təkin onları qoruyub, saxlayıb və hər zamanda sizin Azərbaycanın qızıl səhvəsində bir böyük bir damğa vurmuşsunuz. Heç bir zamanda sizin bu əməkləriniz danılmayacaq, heç kimsə də unutmayacaq. Saygılarımı, sevgilərimi sunarım.